İnsan həyatının fundamenti 0-6 yaş dönəmidir, hansı ki biz ona məktəbəqədər təhsil deyirik. Məktəbəqədər təhsil dönəmində insanın beyni forma və funksiyaları ən sürətli şəkildə inkişaf edir və ilk 4 ilində beynin forma və funksiyalarının 2/3-ü inkişafını tamamlayır. Məktəbəqədər təhsilə yiyələnən uşaqlarla məktəbəqədər təhsilə yiyələnməyən uşaqlar arasında, yəni ciddi mənada fərq olur. Məktəbəqədər təhsilə yiyələnən uşaqlar gələcək həyatlarında sosial və duyğusal inkişaflarında daha yüksək uğur əldə edirlər. Bir çoxu düşünür ki, bağça, yəni dövlət məktəbəqədər təhsil müəssisələri sadəcə baxım qayğı mərkəzləridir. Amma düzdür, müəyyən mənada baxım qayğı mərkəzləridir, amma bununla yanaşı orada bir təhsil sistemi var. Yəni orada müəyyən bir məşğələlər, uşaqların inkişafı üçün müəyyən bir fəaliyyətlər var. Məsələn, fiziki inkişafı düşünək. Fiziki inkişaf, yəni motor bacarıqlardır, hərəkətdir. Bu sadəcə idmandan ibarət deyil. Bu daha geniş bir sahədir. Belə hansı ki burada uşağın çevik hərəkət etməsi, müqavimət göstərə bilməsi, bədənini tarazlaya bilməsi, əl və barmaqlarını hərəkət elətdirə bilməsi, bunların hər biri birmənalı olaraq beynin inkişaf etməsinə təsir göstərir. Fiziki inkişafla yanaşı idrakin inkişafına gəlin nəzər yetirək. Yəni burdakı olan problemli yanaşmaya nəzər yetirək. Bir çox valideynlər və tərbiyəçi müəllimlər düşünür ki, uşağa hər hansı bir məlumatı əzbərlətdiyimizdə, uşağa hər hansı bir məlumatı ötürdüyümüzdə, yəni informasiyanı uşaq qəbul edəndə uşaq ağıllı olur, onun idraki inkişaf edir. Amma bu belə deyil. Yəni biz hər hansı bir məlumatı ötürdüyümüzdə, qəbul etdiyimizdə ondan istifadə etmə bacarığımız, onu təhlil edə bilmə bacarığımız, onu müzakirə edə bilmə bacarığımız və yeri gələndə onu tənqid edə bilmə bacarığımız olmalıdır. Yaradıcı estetik inkişaf uşaqda bildiyimiz kimi təsviri fəaliyyət, quraşdırma, əmək və s. yəni yaradıcı qabiliyyətləri inkişaf elətdirir. Misal olaraq çəkim ki, bir çox uşaq 2, 3, 4 yaşlı uşaqlar adətən mətbəxə gedib qazanlarla, qaşıqlarla oynamağı xoşlayırlar. Yəni gedib onu araşdırırlar, baxırlar, üstünü belə səs salırlar da, bir növ belə deyim. Valideyn bundan gileylənir ki, mən bir sürü oyuncaq almışam, amma uşağım gedir qazanlarla oynayır, qaşıqlarla oynayır. Amma əslində bu çox gözəl bir situasiyadır. Çünki yəni bu situasiyanı valideyn çox gözəl dəyərləndirə bilər. Çünki orada uşağın musiqi duyumu və akustik təcrübəsi inkişaf edir. Bununla yanaşı əslində yaradıcı inkişafda resurslar çoxdur. Vərəq, plastilin, rəngli boyalar və s. Əgər bunlar əlçatan deyilsə, valideyn heç bunlara ehtiyac duymadan başqa bir şeylərlə də uşağı, yəni bu sahəni inkişaf elətdirə bilər. Məsələn, göy parça götürün, göy parçanı yerə sərin, o olsun sizə dəniz. Uşaqla birlikdə dənizdə üzün. Onda fiziki inkişaf orada artıq motor bacarıqları da təsir göstərəcək və uşaqda müəyyən mənada fiziki inkişaf da gedəcək. Həm də xəyal gücü inkişaf edəcək. O onun təxəyyülünə gətirəcək. Məktəbə qədər təhsildə sosial emosional inkişaf düşünün ki, pik nöqtədir. Yəni uşaq bağçaya gedir, orada sosiallaşır, müəyyən mənada ünsiyyət bacarıqlarına sahib olur. Yəni bu sosial inkişaf digər 3 inkişaf sahəsinin cəmidir və bununla yanaşı uşağa, yəni danışmağı, ünsiyyət qurmağı öyrətməliyik. Təcrübələrimdən görürəm ki, bir çox valideyn uşaqla ünsiyyət qurmur ya da onun bir çox suallarını cavablandırmır ya da cavablandırdığında müəyyən mənada cavabı ilə yola verir. Əslində düşünür ki, o uşaq balacadır, o onu başa düşməyəcək, amma bu doğru yanaşma deyil. Nə olursa olsun uşağın 3 yaş dönəmində uşaqlar adətən çox niyə sualını verirlər və çox belə danışırlar, çox ünsiyyət qurmaq istəyirlər. Çünki onlar kəşf etmə dönəmində olduqları üçün onlara hər şey birmənalı olaraq maraqlı gəlir. Mütləq şəkildə burada valideynin edəcəyi şey uşağı axıra qədər dinləmək, suallarını cavablandırmaq və sualını düzgün şəkildə cavablandırmaq lazımdır. Bəzən olur valideyn uşağa hər hansı bir şərt qoyur. Bunu etməsən səni parka aparacağam. Bunu etsən sənə müəyyən mənada müəyyən bir hədiyyə alacağam və s. Əgər bunu etməyəcəksinizsə uşağa onu deməyin, o vədi deməyin. Çünki ilkin olaraq uşaqda güvəni zədələyirsiniz. Düşünün ki, bir uşaq
anasının o sözü ilə anasına güvənmirsə, yəni heç kəsə güvənməsin. Çünki anası onun həm ilk müəllimi, həm ilk rol modelidir. Bayaq qeyd etdiyim kimi bir çox valideyn düşünür ki, bağçalar sadəcə qayğı mərkəzləridir. Yəni əgər ana işləyirsə, düşünür ki, mən uşağımı ora aparım, mən öz işimi asanlıqla görüm, uşağım orada yesin, yatsın, yəni uşağıma baxsınlar. Amma bu bununla məhdudlaşmır. Çünki orada bununla yanaşı, yəni uşağın yeməyi, qidasıdır, geyimdir, yatmağıdır və s. bununla yanaşı orada müəyyən bir təhsil var. Yəni müəyyən bir fəaliyyətlər var. Bağçaya gələn uşaqların bütün günü bağçada keçir. Yəni səhərdən axşama qədər. Valideyn artıq bunu nəzərə almalıdır ki, uşaq bütün gününü bağçada keçirir, evdən uzaq qalır, evi ilə yanaşı məndən də uzaq qalır və artıq o uzaq qalmanı balanslaşdırmalıdır. Yəni bağçadan sonra onunla müəyyən mənada məşğul olmalıdır, müəyyən mənada vaxt keçirməlidir və bunu yola verərək etməməlidir. Yəni siz artıq uşağı həmin situasiyada yola versəniz, uşaq bunu hiss edəcək və sizdən uzaqlaşacaq. Mən adətən uşaqlara ev tapşırıqları verirəm. Yəni uşaqlara deyəndə bizim valideyn qrupumuz var və ev tapşırıqları adətən yazıram və ev tapşırıqları sizə qeyd edim ki, valideyn müəllim əməkdaşlığının əsas təməl hissəsidir. Yəni çox effektiv işlənən bir metoddur. Ev tapşırıqlarında məsələn güllə əkirlər uşaqlarla birlikdə, amma bunun şəkillərini də istəyirəm və çox gözəl bir situasiya olur. Ya da ata işləyir, həyətdə ata işləyir, uşaq ona kömək eləyir. Nəsə bir bitkini əkəndə torpağı qazanda uşaq ona kömək edir, ya da bitkiləri sulayanda, ya da biz yaz fəslində daha çox olur, yeni güllər açanda onun belə vərək üstündə nəsə bir portretini düzəldirlər uşaqlar valideynləri ilə birlikdə. Düşünürəm ki, bu belə ev tapşırıqları hər hansı bir xüsusi bir resurs olmadan var olan resurslarla olsa, burada artıq müəllim-valideyn əməkdaşlığı da yaranar. Yəni ev işlərində də valideyn uşağı cəlb edə bilər. Yəni qeyd edir, məsələn, ana nahar hazırlayır, boş qabı aparıb yerləşdirməkdir, qaşıqları gətirməkdir və s. uşağı buyura bilər. Və bunu buyurarkən onu saya da bilərlər. Burada həm riyazi inkişaf olur, həm də motor bacarıqları inkişaf edir. Yəni bunu da qeyd edim ki, uşaqlar böyüklərə kömək etməyi dəhşətli dərəcədə çox sevirlər. Bu situasiyada onlar özlərini önəmli hiss edirlər. Yəni iş gördüklərini düşünürlər. Bu özgüvənlərinə müsbət təsir edir. Gördüyümüz kimi əslində bizim erkən yaş inkişafı üçün xüsusi mühitə, xüsusi bahalı oyuncaqlara ehtiyacımız yoxdur. Var olan situasiyaları dəyərləndirə bilərik, lehimizə dəyərləndirə bilərik. Çəkdiyim misallardan bunu görərik. Sadəcə burada xırda bir nüans var ki, valideynin yanaşma tərzi uşağa qətiyyətli və səbirli yanaşmalıdır. Yəni o nəzərə alınmalıdır ki, qarşımızda uşaqdır. Yəni mükəmməliyətçilik gözlənilməməlidir uşaqdan. Düşünün ki, uşaq geyimini geyinir. Yəni 3 yaşı var, 4 yaşı var. Çalışın uşaq o geyimi özü geyinsin. Tamam, bunu səhv geyinə bilər. İlk dəfəsində səhv geyinə bilər, ikinci dəfəsində səhv geyinə bilər. Hətta bu səhv geyinməyi belə əyləncəyə çevirə bilərsiniz. Yəni dəyərləndirə bilərsiniz ki, nə qəşəng göründüm, bu fərqli bir tərzdir. Artıq bunu etdiyinizdə uşaqda fərqli yanaşma metodu inkişaf elətdirmiş olursunuz. Yəni tez ona məsələn uşaq öz geyimini geyinir. Ona tez reaksiya verməyin ki, bu səhvdir, gəl bunu düzəldək. İmkan verin uşaq onu özü həll etsin. Bir dəfəsində səhv geyindiyində bizdə bağçada olur. Məsələn, uşaqlar yatma saatına gedirlər, duranda mən çalışıram ki, onlar özləri geyinsinlər. Məsələn, bir dəfəsində səhv geyinirlər, ikincisində onu düzəldirlər. Çox təəssüf ki, valideyn bunu görəndə düşünür ki, bağçada uşağıma yaxşı baxmırlar, uşağım səhv geyinir, evə səhv geyimi ilə gəlir, yəni tərsinə geyinir koftasını, amma bu elə deyil yəni. Sadəcə biz orada uşağa özü o problemi həll etmə imkanı veririk ki, o problemi həll etsin, elə yanaşsın. Bütün bu sadaladıqlarım əslində, yəni mən belə fəaliyyət olaraq danışıram. Yetkin yaşlılar, valideynlər, hər kəs bunu fəaliyyət olaraq danışır, amma uşaqlar onu oyun olaraq görürlər. Yəni bir çoxumuz bilirik ki, uşaqların əsas fəaliyyət növü oyundur. Onlar hər nə etsələr də oyun oynadığını düşünürlər. Siz də bu
bunu, yəni düşünün ki, yəni edəcəyiniz hər hansı bir fəaliyyəti düşünün ki, onunla oyun oynayaraq edirsiniz. Artıq oyunda müəyyən mənada rola girirsiniz. Səs tonunuz, intonasiyanız, baxışlarınız daha pozitivə kökləndiyinizdə uşaqda maraq yaradırsınız. Uşaqda maraq yaratdığınızda onun diqqətini cəlb edirsiniz. Biz yəni bu sadaladığım bütün fəaliyyətləri uşaqla birlikdə etdiyimizdə ona öyrənməyi öyrədirik. Yəni nəticə etibarilə öyrənmə həyatımızın hər anında baş verən bir prosesdir. Biz bunun təməlini 0-6 yaş dövründə qoyduğumuzda, uşaq sonrakı yetkinlik yaş dövründə də bu öyrənmə prosesinə davam edəcək. Yəni hər hansı bir məlumatı əzbərləməkdən çox onu öyrənməyə başlayacaq. Yəni öyrənməyi təməl olaraq görəcək və sizə deyim ki, uşaqlar öyrənməyə təqlid edərək başlayırlar. Yəni ilkin olaraq valideynlərini təqlid edirlər. Burada artıq valideynin önəmini yenə qeyd etmək istəyirəm. Yəni bir uşaq ilkin olaraq öz valideynini təqlid edir və kəşf edərək öyrənmə prosesini davam etdirir. Yəni qısa olaraq deyim ki, uşağa kəşf etmə imkanı verin ki, o öyrənmə prosesinə davam etsin. Thank you.